İctimai siyasi proseslər Beynəlxalq Araşdırmalar Mərkəzinin təşkilatçılığı ilə Bərdə rayon Heydər Əliyev Mərkəzində Sübut Mehdiyevin müəllifi olduğu Tarixin Zəfər Yolu kitabının təqdimat mərasimi keçirilib. Tədbirdə ziyalılar, şəhid ailələri, qazilər və ictimaiyyət nümayəndələri iştirak edib. Təqdimat mərasimi Xocalı faciəsi qurbanlarının, Respublikamızın ərazi bütövlüyü uğrunda canını fəda etmiş vətən övladlarının və Türkiyədə zəlzələdə həlak olanların xatirəsini bir dəqiqəlik sükutla yad edərək başlayıb. İrəvanın bizə Lazın dəhlizinin Azərbaycan nəzarətində olması istiqamətində Bərdə rayon icra hakimiyyətinin əməkdaşı Asif Abbasov və tədbirin təşkilatçısı, İctimai Siyasi Proseslər Beynəlxalq Araşdırmalar Mərkəzinin sədri Samir Adgözəlli çıxış edərək kitab haqqında məlumat veriblər. Tarixin Zəfər Yolu kitabının gənc nəslin maarifləndirilməsində, şəhidlərimizin xatirəsinin əbədləşdirilməsində öz tövbəsini verəcəyi bildirilib. Vətən müharibəsinin yazıçıları, jurnalistlər, araşdırmaçılar tərəfindən ciddi tədqiq edilməklə tarixləşdirilməsinin zəruriliyi vurğulanıb. Tədbirdə iştirak edən Çexiyada yaşayan professor Azər Kərimov, təhsil işçiləri Leyla Məmmədova, Tamela Əliyeva, şəhid anaları çıxış edərək kitabın əhəmiyyətini yüksək qiymətləndirib. Müəllif Sübut Mehdiyev və tədbirin təşkilatçılarına təşəkkürlərini bildiriblər. Diqqətə çatdırılıb ki, şəhidlərin xatirəsinə belə kitabların həsr olunması cəmiyyət qarşısında böyük xidmətdir. Müəllif Sübut Mehdiyev kitabın məzmunu və ideya xətti barədə iştirakçıları məlumatlandırıb. O, zəfərə gedən yolda qəhrəman vətən oğullarının şücaətlərini qələmə almaqla ilk növbədə öz mənəvi borcunu yerinə yetirdiyini bildirib. Sonda Tarixin Zəfər Yolu kitabı müəllif tərəfindən imzalanaraq iştirakçılara təqdim edilib.